14. sıralarda kalmıştır değil mi? Aha. Devam İlyeç. 14. Ha. Bu sualı tezden izah edeyim çünkü yarımsı kaldı. Leksik manası düzgün verilmiş arkaik sözleri müəyyənləşdirin. Yani çoğunlaşmış sözler. Hansı ki o sözler indi işlədilmir veya işlənilsə de manası değişmiştir. Darğa şahın sarayında xəzinədar. Xeyr, darğa şəhərin asayişini qoruyan vəzifəli şəxsdir. Yəni indiki Uçaskov, sahə rəisi. Yasavul, çar dövründə polis nəfəri. Doğrudur. Çarıq parça ayaqqabı. Xeyr, çarıq dəridən tikilmiş ayaqqabıdır. Yəni dəri ayaqqabıdır, parça yox. Tanık, tanış, xeyr. Tanık şahiddir. İndi tuşlar işlədirlər. Yəqin ki, kinolarda görmüşsünüz. Məsələn, məhkəmələrdə deyirlər, tanıqlar gəlsin. Baqqal, ərzaq malları satan dükançı. Doğrudur. Yəni burada biz düzgün sözlər götürmək isə 2, 5-dir. 15-ci sual. Uyğunluğu müəyyən edin. Məcazi mənalı sözün işləndiyi cümlə, bir də frazoloji birləşmənin olduğu cümlə. Demək, isti münasibət yaranmışdır. Bax burada isti sözü məcazi mənada işlənir. İsti yemək olar, isti çörək olar, amma isti münasibət olmaz. Yəni bu məcazidir. Bu münasibətin yaxınlıq dərəcəsini bildirmək üçün işlədilir. Ekspresivlik yaradır. Yəni bu birə A aiddir. Onun ürəyini ələ aldım. Ürəyini ələ almaq məcazi mənalı söz yox, məcazi mənalı söz birləşməsidir. Yəni frazoloji birləşmədir. Sabit söz birləşməsi. İkiyə B aiddir. Qapının ağzında oturma. Qapının ağzı. Bax burada ağız sözü məcazi mənalıdır. İnsanın ağzı olanda həqiqidir. Amma yolun ağzı, nə bilim, qapının ağzı, burada ağız sözü məcazi mənalıdır. Qapının həqiqətən ağzı olar? Yox. Birə C aiddir. Ağacın bir budağı sınmışdır. Burada məcazi mənalı söz və ya məcazi mənalı söz birləşməsi yoxdur. Yəni, ağacın həqiqətən də budağı var və həqiqətən də ağacın budağı sına bilər. Məsələn, burada insan nədənsə sınmışdı, hansısa hadisədən pis olub sınmışdı olsaydı, onda məcazi olardı. Çünki sınmaq, belə deyək ki, yəni nəyinsə qopmağıdır, o da əşyaya aiddir, insana aid deyil. İnsan məcazi mənada sına bilər, yəni nədənsə küsə bilər, vəziyyəti pis olar. Bu, yəni heç birinə aid deyil. Dostunun sözünü yerə saldı. Sözü yerə salmaq, bu məcazi mənalı söz birləşməsidir. Yəni frazoloji birləşmədir. İkiyə Y aiddir. Sonda desək, 1'e A, C aittir. 2'ye B, Y aittir. Bununla da sualların izahı yekunlaşdı. Tertip etdi Ramil Məmmədov. Sonda soruşun. Aydın olmayan bir şey var mı? Veya sualların tertibatı, qəbula uyğunluq səviyyəsi və mənim izahım sizi qane etdi mi? Çok sağ ol mənim. Çok yaxşı idealaydı. Teşekkür ederim. Herhangi bir sualınız var mı? Ben yaptım. Çok sağ olun mənim. Çok güzel izah ediniz. Çok aydın her şeyi. Çok sağ olun. Teşekkür ederim. Siz de sağ olun. Ben de size iştirak ettiğiniz için teşekkür ederim. İnşallah çalışacağım ki devamlı olsun sınavlar ve izahlar. Hoşunduğunuz için bir daha teşekkür ederim. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.